gülüm Dilber. Akşamın seyri olsun değerli dostlar, həmin zaurun sevimli tamaşaçıları. Ekrana yaxın əyləşin, çox baxımlı bir efir sizlərə təqdim olunacaq. Balacadan böyüyə hamı bizi izləyir, seyir edirsiniz, əcəb edirsiniz. Akşinin də ifası proqramımıza bir gözəllik verdi. Və bugünün gecəsi də gözəl bir gecədir və yeri gəlmişkən bəyan edim ki, kimlərin ad günüdür? Ad günü rubrikası yenə də öz yerindədir və kimlərin ad günüdür? Təbrik edirəm, ad gününüz mübarək olsun və dəyərli dostlarımız, əzizlərinizin, doğmalarınızın sizə yaxın olan insanların ad günüdürsə, onun şəkilini, adını, neçə yaşı tamam olur, onu bizə WhatsApp nömrəsinə göndərirsiniz. Və qohumunuz ola bilər, dayınız ola bilər, əminiz, övladlarınızın, valideynlərinizin ad günü, qaynata qaynana yaddan çıxmasın, onların da ad gününü təbii ki edə bilərsiniz. Bizim efirdə yalnız bütün bunların hamısı. Və dəyərli dostlarımız, nənələr, babalara buradan üzümü tutub söylüyürəm ki, sizin üçündür bu rubrika və gələn qonaqlarımız gözəl mahnılar təqdim edəcək. Bilirəm, 100% oynanılası, sümiyə düşən mahnılar olacaq. O mahnıların sədaları altında əl qaldırıb oynasanız, oğlunuz, qızınız, nəvəniz, nəticəniz yenə də telefonu götürsün bu cürə bu şəkildə video bölümünə girsin, bir qəşəng video çəksin, göndərsinlər bizim yenə də WhatsApp nömrəsinə. İrəliyən dəqiqədə həmin o görüntünü təqdim edəcəyik və ən gözəl rəqs edənə də hədiyəmiz olacaq. Və dəyərli dostlar, bugün onların başını oynatacağım sözün əsl mənasında. Gələndə dedi ki, bu proqrama gəlmişik, zaur, çoxdan hazırlaşıb. Biz beqafıl edirik, birdən-bir edirik, bədahətən. Gəldi, Akşinə də gəldi, hava ifa eləməz. Zaura da söz gəldi, onu deməlidir. Həmin zaur verilişi hər yerdə izlənilir. Bugün bizim verilişdə elçilik gözlənilir. Onlar elçi gəliblər. Kimin üçün gəliblər biləcəksiniz. Beləliklə, elçi gələnləri qarşılayaq. Xoş gəlmişsiniz. Olar, şey, yoldaşıyam onu. Xoş gəlmişsiniz. Kinoda, filmdə. Kef əhvalınız necədir? Çox gözəl, super. Hər kəs salamlayırıq, Zəhər müəllim, necəsiniz? Yaxşı olasınız, Xatun xanım. Çoxdandır sizi görmürəm. Doğru, mən də darıxmışdım sizin için. 2 ayda artıq. Elçiliklə 2 nəfər gəldi, Zurtut. Mən qızı vermərəm belə. Bir komanda olmalıdır, bir özü də... Gəlirlər də, indi... Kimi dəvət eləmişsiniz, onlar gəlir. İndi gələcəklər, onlar... Gələcəklər. Xaclıydılar. Yaxşı, əyləşin, keçin. Mən incimişdim də bundan bilirsən. Niyə? Niyə? Niyə elgi? Mənim ad günümə gəlməmişdi. Sən mənə ad günə çağırmışsan ki... Nə olar, mən çağırmamışam. Sən bir həmkər kimi gəlib orada... Mən çağırmayan yerə nə tərk edim, Otur, keç, keç, kişi yox. Ortada xanım olun. Ergiz, elə bir ki, evli proqramındayıq. Xatınla mən talib çıxmışam. Talib deyirlər, talib deyirlər. Talib. Talib çıxmışam. İstəyirəm ki, bir gedək kofe içək onunla. Qəhvə içək. Sən xatını qəhvə ilə çətin ki, təəccübləndirə bilər. Necə onu təəccübləndirəyim? Onu özündən soruşam. Biz... Bəyənmiş yartıq bir-birimizə, icazə alır ki, kofi içməyə gedir, yoxsa o yeridir. Aha, o yerində də. Kinon o yeridir. İndi nə qədər neçə nəfər evləndirmişsən? Siyahsın tutursan da? Çoxdur, çox. Vallahi bilmirəm, sayını bilmirəm. Boşananlar da olur da, yəqin. Olur, olur, hə, olur, boşananlar da olub. Yaxşı olsa... Bu mövsümdə yox. O biz mövsümdə olur. Əvvəllər olub, onların arasında təəssüf edirəm ki, hə, bir-iki boşandı. Amma indi yox, boşanan yox. Qulaq az, bir şey soruşum səndən. Yaxşı olanda Allah canını sağ eləsin, Allah atasına rəhmət eləsin, belə olsun, elə olsun. Pis olanda da Allah zəll eləsin. Allah başına daş salsın. O hissəsi həqiqətən də çox bir balaca, hə, pisdir. Amma istənilən halda insanları qovuşdurmaq, onlara saadət bəxş eləmək, onları xoşbəxt etmək, bu çox gözəldir, çox gözəl hissdir. Mən o qarqış tərəfini heç fikirləşmirəm. Heç, hə.
belə. Xatun xanım, bəli. Aycan. Necəsiz? Elgizlə, yəni ki, bu filmə çəkiləndə təklif Elgizdən gəldi. Hər yerdə deyirsən ki, təklif Elgizdən gəldi. Elgizin mən filmi idi bu. Yox, onu rejissor gördü. Bir az sonra danışacağım. Rejissor gəldi. Film barəsində danışacağım. Mən də etiraz eləməz, sevindim. Rejissor gəldi, dedi ki, Elgiz bəy, biz burada xatun xanımı istəyirik. Doğrudur. Siz necə fikirləşirsiniz? Mən də dedim ki, nə gözəl. Amma mən İlham Yaşaroğlu'ya təşəkkür edirəm elə sənə. İlham Yaşaroğlu bilirdim. Mən də bilirdim ki, onu ilk dəfə icad edən, onu bilən Zaur Kemal olub bu xanımı, aktrisa kimi. Ha, bax onu bilmirdim. Ha, indi onun görüntülərini təqdim eləyəcəyik. Ha, hazırlamışıq bir az sonra irəliyən dəqiqələrdə. Dəvət edək o xanımı. Kimi? Kimi? Neçə vaxt ondan heç xəbərim yoxdur. Qoy dəvət edək onu. Ay. Axtamınız xeyir olsun. Mata, xarici vətəndaşla ailə qurarsan? Mən subay deyiləm ki. 4 aydır məndən xəbəri yoxdur. 6-5 aydır sən məndən xəbərim var. Yalan danışma. Niyə yalan, valla? Toy harada olacaq? İndi görək də burada da olacaq, başqa yerdə də olacaq. Səni kim alıb ki? Məni kim almaz ki, deyək olsun. Vasif gəl, Vasif gəl. Vasif də gəlir. Bunları bugün burada neyini? Ona görə çağırım. Gəl, əməkdar artist. Vasif Məhərrəmli gəlir, gəl. Elə belə yığmamışıq, bunun hamısı oyunudur. Mən bilmirdim mi, bunu parodiya eləndə belə olacaq. Vasif, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Dostlarımı gördüm burada. Can. Şad oldum, xatın xanımı, əzimiz Mətanət xanımı, dostum Axşin Tariyyəli oğlu. Hara getdi? Buradadır. Buralarda olar. Gələb indi. Xoş gəlmiş, gəlin eləkin, biraz söhbətləşək, biraz dərtləşək. Elgiz müəllim dedim də, demə. Gəlin Mətanət xanım, burada eləkin. Özür istəyirəm. Yəstəfrəlum. Əslində, Elgiz haqqında çox danışmaq olar. Elgizə bir şey deyim ki, mənim kefim dolmayan Elgizə baxıram, kefim açılır. Çox təşəkkür edirəm. Doğru, bəzilərinə baxanda televizoru söndürürlər. Bəzilərinə baxanda ümumiyyətlə televizoru heç açmırlar, amma bizim efirə balazadan böyüyə qədər hamı da baxırlar. Sevənlər də var, deyirlər ki, zaurdu, belə söz dedi, filan kəyə atmaqsa da oturub baxanlar da var. Bu nə idi? Bizi parodi eləmişsiniz. Eləyirsən Allah. Necə eləmişsiniz? Vasifidə başda. Biz bilə-bilə eləməmiş yox. Ömründə bilə-bilə. Bilə-bilə olmuyor. Yox, valla bilə-bilə. Qatın köçmüşüm. Vallahi deyirəm. Vallaha nə yanıçırsan? Vallahi billahi. Gözəl aktrisasıdır. Məşq eləməmişdir. Yox. Xatın, məşq eləməmişdir. Yox. Ha, necə məşq olmuşdu, mən deyim də. İndi bəs desən, yox. Məşq olmuşdu. Siz ondan ötürü bir məşq eləyib ora çıxıq deyə bir şey olmuşdu. Elə bir ki, bay, yox, orada ikimiz oturduq. Elçili filmimizlə bağlı qonşu kanallarda, yəni ki, bir verilişdəydik. Xoşa gəlməz bir şey oldu. Xoşa gəlməz həm bir şey oldu, həm də ki, dedilər ki, studiya gül gəlir, elçi gəlir. Mənim ki, valla yığışdırın o şeyləri. İlk dəfə o evlənmək ümumiyyətlə Azərbaycanda. İlk dəfə bu evli proqramda bu kişi eləyir. Və ondan sonra da ki, ideya istəyirsə Elgiz. Biz də o elçi filmi ilə bağlı. Yəni, gül gətirən vaxtım deyil, mənə lazım deyil. Mən artıq o etabı çoxdan keçmişəm. Yəni, aydındır. Dedim, gülün içindən də istəmirəm, nə bilim, nəsə, belə gülüstə bülbül olmasın da, yəni ki, o baxımdan. Sonra birdən... Mən dedim, subaysan da. Dedim, subaysan da. Mən də qayıtdım. Subaysan da, sənin nə vecivadır? Aha, sən nə dedin? Mən subay deyiləm. Yaxşı yörək. Valla. Nə vaxt evlənmişsən? Yox, elə yox. Sən kim alıb ki? Sən 6 aydır, 5 aydır məndən xəbərin yoxdur. Kim alıb səni? Məni kim alıb? Məni kim almaz ki? Yox da bildim də kim alıb. Məni qorxmaz. Deyə qorxmaz. Toy harada olacaq? Toy harada olacaq? Toydakı, toy harada olacaq? Toy həm burada olacaq. Ona bir problem şey eləyir. Yox, anası yox. Toy həm burada da olacaq, başqa yerdə olacaq. Yox, elə sanki yaxşıdır. Yaxşı, bu olandan sonra sabahı qırğın düşdü. Mətanət xanımı topunun qarşısında dayanan... Yox, yox.
çıxıb özündən. Dəli olub deyir, yabasın deyir. Mətanət, mətanət. Deməli, bu sənət camiasında, Zaur, ən uzun müddətli tanıdığım, yəni həm sənət dostum, həm də bu camiadan olan adam, insan, Mətanət Əsədovadır. Sonra Mətanət İskəndərini tanımışam. Yəni, hamıdan birinci Mətanəti tanımışam. Bu, nə qədər tanıdığımız müğənnilər var, onların heç birini tanımır. Gör, neçə ildir, Vasif? 26-27 ilə yaxın bir şeydir. Hmm, çox gənc şəxs. Amma küsmüş də səndən. Bugün barışdınız, nə istəyir? Yox, küsməmişdir. Küsmüş, o. Səhər-səhər mənə... Küsmədim, gileyləndim. Gileyləndi, ay sağ ol, hə, yox, küsmədim. Nə var ki orada, burada nə var? Ya dostlar deyidi, Mətanət. Bir şey olanda, mən niyə küsmürəm? Məsəl üçün, kimsə qəlbimi qıranda, nə isə bir şey edirəm, orada çatışmayanda vasifin üstünə qaçıram. Məndən heç vaxt küsməz. Heç vaxt. Mən haqqı danışan insanım. Məsəl üçün, bir şey eləmək istəmişəm, orada nəyimsə çatışmayıb. Qoydum da pul çatışmayıb. Vasif, mənə bir dənə bu lazımdır. Verir. Doğrudan. Nə danışsan sən? Mən bilə bilmirdim. Vasif kim istəsə, Vasif kimə at qaz edib ki? Pul var ki. Nə olur Vasifin puluna? Doğrudan. Pul Vasifdədir də, maşallah. O bizim pullu abimizdir. Doğrudan. Bu bir. İkinci də ki, həmişə, məsəl üçün, bir şey olanda dərtləşmişəm. Nəsə olanda bir eşidən kimi xatun yığıb mənim. Mən incimirəm, gileylənmişəm. Dostlardır, aydındır. Səndə bir sürprizim var. İndi isə Xatun xanımın bir gözəl ifa ilə bir giriş edin. Söhbət çox oldu, aha. Gəlin, gözəl bir mahnı oxuyum. Xatun çox gözəldir bugün. Hə, deyin də, deyin. Çox qəşəngsən bugün. Xanım xanımı tərifləndə... Dedim ki, biraz gözəl olum ki, bəzənim ki... Gözünüzə yaxşı görsəm. Sən elə hamının gözünə yaxşı. Çünki sən özünsən. Mən bayaqları biz kulis arxasında biz danışırdıq. Elgiz, deyirəm ki, xatun kömür kimidir. Xatun ayrı cürdür. Sən çox istəyirəm. Hə. Bu mahnıvı eşitməmişdim xatun doğrusu. Hə, nə bilim. Bugün sənə bir sürprizim var. Onlardan deyil, gül çiçəsət gəlməyəcək, narahat ol. Biz elə şeylər edirik ki, biz ilklərə imza atırıq, xatun. Elə Mətanət xanımın gəlişi sürpriz oldu. Mən, o hadisədən sonra... Mən deyim ki, birinci dəfə də bizi bir yerdə vermişdik. Bir yerdə və həm o hadisədən sonra da ki, hamı bizdən nigaran idi. Hamı bizdən danışır, nə deyirlər görəsən, nə deyirlər mənə təs etməz. Ay ömrümün bəzəyi, iki dünya bir olar, sənə sevgim tükənib bitməz. Can, can, mən mahnı sözlərim. O mahnı oxumuşsan, sən. Həsi? Səhv eləmirəmsə, Gülbahar səni müşahidə eləyir. Səhv eləmirəmsə, ya göhə, Gülbahar xanımı deyəsən. Sən xəbərin var ki, o parça bütün şərq dünyasında çox məşhur. Hansı parçadır? Demək, şal bağlam səni, belmə belə. Amuham oxusa. Rəhmətli Zöhrə xanımla. Zöhrə xanım da oradadır. Yox, məncə. Yox, Zaurun verilişdə, Zaur məni aldadıb gətmiş olaraq. Zaurun verilişində. Mən də, o, həmiş onu istəmişəm, o muğamı ki, onu... Bütün şərq dünyasında, sən bilirsən, necə, mən Türkiyədə idim, demək, bizim... Bunlar küslüydülər, qoy, mən danışayım, küslüydülər. Deməli, Zöhrə xanım efirdə idi, bunu da Zöhrə xanımın başına da şal atmışam, belə ki, göyə itirib. Yox, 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 ana muğamı oxuyur. Sonra olur da, olur. Başına hələ əvvəlindən şal atmışam, bunlar küslüydülər. Bunu da zorla gətirdim, bu Zöhrə xanımı gördü, bildik formasında Zöhrə xanımdır. Yox, yox, o bilirdi mənim gəlməyimi, mən bilmirdim, düzün danışdım. O bilirdi, mən biləm ki, oradadır, mən gəlmərəm, sən mənə qəşəyə tanırsın. Bilseydim gəlməzdim, rəhmət eləsin. Yəni, gəldik, açdım şalı, Zöhrə xan bunu gördü. Bir-birlərinə, ürəklərinə nə var, ha? Döşədilər, muğamda, muğamla. Bu ona dedi, bu buna dedi, neçə illərdir səni... O mənə dedi ki, canımı qurban eylədim, nə elədim, pünhan eylədim. Könlümü talan eylədin, talan olar bu qədər yox. Qəşəng idim. Balaca qəhrəmanları dəvət edək. Proqramımıza bir gözəllik verir onlar. Xoş gəliblər. Dəvət edək. Mətanət. Mətanət. Gör kim gəlir. Sadi, xoş gəlmişsən. Necəsən? Axırısı tapdın. Gəlin, oturun. Mətanət, ürəyin gedirdi. Sənə görə gətirmişəm, Sadiqi.
çok istiyor. Sen de gel bana. Aile kuruydun, bir tane şahın olaydı. Da, rahmetliğin kızı. Allah kucağına. Ben de kalmadı, alan olmadı. Niye alan olma, almıştı. Kendimde belki almaz. Almıştılar. Şimdi ne çay, ne çay sürdü? 3 ay. Onlar karşısında ne sürdü? Yapmaz. Çok sağ ol ki bunları getirmişsin. Ben bunları öpmürüm ki uşaqlarda pomada izi qalar. Mən də kosmetik... Kız istəyərdin oğlan. Allah'ın verdiyinə mən heç vaxt heç nə demərəm. Ama istəyərdim hər ikisindən də olsun. Olsun. Mən, bunlar nədir böyle? Allah bunları nə deyib yaradır? Hələ keç deyil Mətanə. Maşallah, maşallah. Keç deyil. İnşallah gələn bu vaxtı mənim də yanımda görərsən iki dənə. İnşallah sadiq. Ya iki dənə ya bir dənə. Mən bunlardan ötəri ölürəm. Belə uşaq olar maşallah. Belə oynamaq olar. Elə bir ki baməzət də bu uşaq. Bu da heç də bu Nazlı mələydi. Artı tapdı yenişini. Ay Allah, gəldi burada. Kefin də qəşəngdir. Başlasın gözəl. Nə? Nə? Kız oynatmağı öyrətmişəm. Çünki mənim kimi oynaya bilmir. Kız oynatmağı öyrətmisən ona? Ha. Oynayacaklar. Dur. Gelsin. Gör ne gelir. Sevdim, Hakan sevdim. Sevdim, sevdim, Zaykama geldim. Eşk adlı bir şey, alışıp yandı. Eşk adlı bir şem alışıp yandı, geriye yalnız gözyaşı kaldı. Gözlü yarım beni kınama, ne olur beni dağa taşa sarma. Gözlü matam beni kınama, ne olur beni dağa taşa sarma. Seni öyle sevdim, seni eşk bildim. Gitmey olmur ki, sana geri geldim. Olmuşam heyran, o gare gözüne. Yüzü sana kurban, bir kelime sözüne. Seni sana öyle sevdim, seni eşk bildim. Gitmey olmur ki, sana geri geldim. Olmuşam heyran, o gare gözüne. Yüzü sana kurban, bir kelime sözüne. Sevdim, sevdim, seni öyle sevdim. Sevdim, sevdim, Zaykama geldim. Gözlerim yalnız sana bağlanmış, tek seni sevmiş, eşkinle yanmış. Gözlerim yalnız sana bağlanmış, tek seni sevmiş, eşkinle yanmış. Gülüzlü matam, beni kınama, ne olar beni daha daşa salma. Gülüzlü yarım, beni kınama, ne olar beni daha daşa salma. Seni öyle sevdim, seni eşk bildim. Gitmey olmur ki, sana geri geldim. Olmuşam heyran, o gare gözüne. Yüzü sana kurban, bir kelime sözüne. Seni sana öyle sevdim, seni eşk bildim. Gitmey olmur ki, sana geri geldim. Olmuşam heyran, o gare gözüne. Yüzü sana kurban, bir kelime sözüne. Sevdim, sevdim, matam sevdim. Sevdim, sevdim, sana geri geldim. Seni eşk bildim, gitmey olmur ki, sana geri geldim. Olmuşam heyran, o kara gözüne,
yüzü seni kurban, bir kelime sözüne. Seni ele sevdim, seni eşk bildim, gitme yol mor ki, sana geri geldim. Olmuşam heyran, o gare gözüne, yüzü sana kurban, bir kelime sözüne. Sevdim, sevdim, matam sevdim. Sevdim, sevdim, sana geri geldim. Hələ sənə də var bir sürprizim. Balazalar çox sağ olun, gedin, gedin. Elgiz, bəlkə biz də duet oxuyaq. Ha, niyə də? Mən ən birinci ama dueti. Elgiz Xatirə xanımdan oxuyub çox ən birinci aparıcılarda 10 il bundan qabaq. Flora xanımı da xoşa. Siz Flora xanımı. Ay Allah, top gətirdi. İnşallah. Çox sağ ol. Ay Sadiq, öpürəm səni. Var ol. Sadiq, ay Sadiq, gəl bura bir dənə. Mən neynədim, oxudum, neynədim, səhnədə olduğumu unutdum. Sənə verən Allaha mən qurban olum. Sən nə qədər gözəlsən, maşallah. Çox, çox şirin. Sən nə qədər bağmədəsən. Bax, uşaqların hamısı gözəldir. Amma belə uşaq yox, buna bax, buna bax. Sadiqə. Buna bax, buna bax. Bunun yerişinə bax, buna yerişinə bax. Sadiqə bir sualım var. Aha, buyurun. Yavaşlar uşaq yıxılar. Sənə bir sualım var. Astasta, astasta çıx. Kömək elə, kömək elə, Sadiq, kömək elə. Mikrofonu bir dənə götür. Mikrofonu ver. Yox. Yox. Aha. Baba fikirlər sonra deyə. Geç ora Vasif əminin yanına. Aha. Bab, çıxmısan neçə vaxtı məşhur olmusan? Bilirəm. Bilirsən ha. Necədir başı? Yaxşıdır, tatlıdır, məşhur. Yaxşıdır, bilirəm. Söz çıxa bilmirəm. Neçə gündür çıxıram ama. Söldə mə tanıyırlar, çıxa bilmirəm. Tanıyırlar, nə edirlər? Şəkil çəkdirlər, öpürlər, nə edirlər? Öpürlər. Yaxşı. İndi bir gör nə qədər sevilirsən ki. Yadıma bir şey düşdü. Ya indi deyəndə. Bir də. Öldüm. Sadiq. Baba gözü yumursan ha. O texnikan sənə kim öyrədib? Yəni özün fikirləşmisən. Özüm oynayanda. Nə yumursan? Papa öyrədib, yoxsa mama öyrədib? Amma mən onu öyrədən axtarıram. Xatun soruş nə yumursan? Özüm öyrənmişəm. Özün niyə yumursan? Xatun sənə də gör kimin nəslindəndir? Özümə gülmən gəlir. Günel var, Tunar gir var, Tunar. Tunar. Tunarın əmisi nəvəsidir də. Doğrudan? Babası bunun Nağara Sadiq müəllim. Sadiqin nəvəsi. Hə. Tunarın əmisinin nəvəsidir. Ay, istedadlı. Bəs mən nə deyirəm? Deyirəm istedad mən. Yo, deyirəm də. Balaca alqışlayaq, vaxtımız gedir. Sadiq, öpürəm. Gəl, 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 gəl. Yaxşı otursun. Allah korusun. Uşaqdan uzaq olun. Dostlar, nə edirik? Çox məşhurluqla uşağın başını aparın. Nə edirik? Nə edirik? Aha. Elgiz müəllim, gəlin bura. Gəl bura, gəl, gəl, gəl. Yox, yox. Təzyiqiyi yoxlayacağıq. Heç nə demə, əyləşin. Sən mədə qalıbsan, verilmişsin. Aha. Rəqəm getmə, Sadiq. Bir dəqiqə. Sadiq, gəl, gəl. Qoy otursun elə sizin yanınızda uşaqlarda, əgər istəsəniz. Sadiq, gəl otur burada. Sadiqə bura. Aha, baxaq. Deməli, uşaqlar, Elgiz bu dəqiqə nə düşünür bizim barəmizdə? Ümumiyyətlə, kimlər barəsində? Hamısını Xatun xanım efirə çıxardacağam. Yaxşı. Ha, bu dəqiqə. Bax, bu səs artıq hər bir insanın beyin səsi belədir. Vasif bilir. Elgiz, sənə təzyiq sox da. Aa, təzyiqdən əziyyət çəkir. Ha, deyirəm, pəhriz saxlayım, dadlı yeməklər qoyurlar qabağıma. Özümü saxlaya bilmirəm. Düzdür. Dağılından keçir. Vasif deyir, səhvdir, səhvdir. Gör necə çıxıramsın, düz. Səndə də düzüydü, sənin özün bu oyunu almadın. Sonra reklam arası deyir ki, ay, bu 99 var. Elə bir ki, zar ağılından deyir, aparat göstərir. Gərək bağ evimi satım çox uzaqdır. Gedib gələ bilmirəm. Gördün Vasif? Mən bunu tanıyıram. Hərdən düşünürəm, hə, düzdür. Biraz uzaqdır, çətini çəkirəm də. Amma yazıb ki, gərək bağ evimi satım çox uzaqdır. Gedib gələ bilmirəm. Düşünürsən. Başının başında olanları göstərir. Ay Elgiz, nə hardasa, nə vaxtsa kiməsə demirsən? Yox. Heç nə deməyib. Gördün? Zahurla mənim ümumiyyətlə ümumi tanışlarım yoxdur. Ay, sağ ol. Keçək sonra. Bu qədər həkim qonaqlarım olur. Bir dənə vaxt eləyib gedib özümü yoxlatdıra bilmirəm. Vasif, gördün? Yenə də. Vallahi getməmişim. Yoxdur, getmir də zaten. Nətər getmir, bəlkə gedirmiş. Getmir axı. Biz bilirik ki. Bütün gün sonra baxaq. Biri od olanda, biri su olar. Hı-hı. Nədənsə həmişə su mən oluram. Tam yalandı, o qədər od olmalı ki. O yalandı. Yalandı, həmişə od olursa. Elə od yox, amma bir dəqiqə, od olmağı mı yaradıb, deyilə? Odun atası deyir, anası bu da. Yox, mən yaratmamışam, o mən hər halda.
Yani su olmağa çok meyilli değilim. Ama son günler susan ile sen. Son günler. Son vaxtlar. Bu neçə illərdə. Doğrudan. Aha. Sen benim öbür sözümü görmemişsin ona göre. Elə demə, deyin, suyun lalaxanı, adamın yerə baxanı. Yəni, nələr var? Onu Rafael demiş, Coşkun demiş, deyin onu. Hələ sən mənim sözümü görməmişsin. Bu qədər, vəssalam. Çox teşekkürler. Əla, valla. 99% efirə söylədim. Əla. Vasif, səndən bir gözəl ifa istəyəcəyəm, qardaş. Oxu, gecəmizə bir rəng qat. Gəlsin ifa. Bayaq elçilikdən elçilikdən danışdıq. Ha. Deməli, qaydaq sizin filminizə. Qaydaq. Deməli, oğlan, qız, kim kimin üçün elçi getmişdi? Siz orada hansı roldasınız? Xatun xanım və Elgiz bəy siz. Demək, bu ssenarini təqdim elədilər İlham bəy, İlham Yaşaroğlu, bizim çox dəyərli rejissor. Mən çox təşəkkür edirəm ki, o filmdə o bizi gördü. Hani İlham yoxdur, bayaqdan. Ha. Və demək, mən birinci sualım oldu ki, siz aktyorları təyin eləmisiniz? Dedi ki, bəli. Artıq hər şey hazır, sonra sizə deyirlər. Yox, birinci mənə məsləhət edirlər ki, belə bir təklifimiz var. Təbii ki, mən ssenariyə baxdım, birinci görüşünüz belə oldu. Sonra mən elə heç şey demədim, dedim, baxıb deyərəm də sizə. Sonra ikinci görüşümüzdə mən dedim ki, bəli, ssenari çox maraqlıdır, çox xoşuma gəldi. Və yeri gəlmişkən, mənim özümün də orada qeydlərim olub, bunu xatun bilir. Çox, ssenaridə demək olar ki... Özümün təkliflərim də çox oldu. Və bunlar razılaşdılar, dedilər ki, problem deyil və aktyorlar. Birinci Yaşar dedi ki, sizin tərəf müqabiliniz olacaq xatun. Mən inansan sevindim. Yəni, həyat yoldaşınız xatundur filmdə. Hə, filmdə. Baş rolda Elgiz Əkbərdir, onun həyat yoldaşı mənəm. Meral Konrad. Sizin nəyinizdir Meral Konrad? Bizim qudamızdır. Aha. Pərvanə mənim, bizim qızımızdır. Aha. Və çox maraqlı, Barış da Kürəkən. Barış da Meral Konradın oğludur. Bəli, demək iki ailədirlər, bunlar pullu olublar zamanında və kəsiblaşıblar. Borç, xərç, gəlir qapını döyürlər ki, şeylər gəlir, qapını açmır. Biz də o vəziyyətdə yeganə qurucu evimiz qalıb, hər şeyimiz gedib əlimizdən. Xatun və Meral Konrad oturublar bu Bakıda, o da Türkiyədəki neyiniyək? Onlar da bizim günümüzdə olub. Oğlumu bir zəngin qızla evləndirək, xatun da fikirləşir ki, qızı verin bir zəngin adama ki, bu vəziyyətdən çıxaq. O da özünü zəngin kimi təqdim edir. Siz də. Biz xatun mənim sonra xəbərim olub. Və oğlanın adından Meral Konrad yazışır. Pərvanənin adından da mən yazışacağım. Zabanların xəbəri yoxdur. Uşaqların xəbəri yoxdur. Bunlar öz aralarında razılaşırlar və çox maraqlıdır. Elçi gəlirlər Bakıya və sonra nələr yaşanır Allah göstərməsin. Baxa bilərsiniz. Park Bulvarda, Metro Parkda, Nizami Kinoteatrında. Çox maraqlı filmdir. Təşəkkür bildirəm Elgizlə tərəf müqabili olmaqdan. Elgizlə mən də ikimiz də heç vaxt filmə çəkilməmiş. Amma təkliflər alsa... Var... Yox, seriallar falanlar o, amma film kimi ilk peşəkar, yəni ki Elgizlə ilk dəfə idi, çox gözəl idi, İlham Yaşaroğluya, Toğrula, təşəkkürümü bildirəm, Pərvanə xanım, qızım bugün gəlməyib, qızım zardadır, sonra Meral xanım da çox gözəl bir xanımdır, doğrudan tanış oldu və əlbəttə ki Meral xanım bura gəlişi də Elgizin yenə də, 30 ildən sonra, Elgizin yəni, onu yenidən gəlib burada filmdə oynaması, özdə komik janrda bir filmdə oynaması, təbii ki onu razı salmaq, Bu da çox, nətər deyirlər, bizə müəssər oldu, biz bunu da eləyə bildik. Təklif mənim təklifim oldu. Dedim, dedilər ki, Türk lazımdır, aktrisa. Başladılar, bunlar Türk aktrisi axtarmağa. Dedim, var. Adam başlayalım, mənim düzünü deyim, yəni ki, Meral xanımdan əvvəl bir 20-yə yaxın Türk aktrisalarını bunlar belə deyək də gözaltı eləmişdilər ki, danışıqlar başlamışdı. Dəfə düşmüşsünüz. Və bəli, sonra mən dedim ki, bu Meral xanım Ay Yaşar bəy, bu gəlib Bakıya, buranı bilir. Meral həm də ki 30 ildən, əlbəttə 30 ildən keçib aradan. Gəlin baxaq, tamaşa edək, özünüz də baxın. Bu gün bizdə elçilikdir. Allahın emri, Peyğəmbərin qavli ilə qızımız Pərvaniyi, oğlumuz Barışa istəyoruz. Türsünüz. Hülyacığım, gözün aydın olsun. Ne oldu? Başına talih kuşu kondu. Arva dözle bir dene kişi tapıp eve gelir. İş adamı Hacı Baba.
bayıldım hacıya. Asma ölürmüş gerekirmekten ötürü. Anne, biz Bakü'ye beni mi evlendirmeye geldik yoksa sana koca bulmaya mı geldik? Her oğlun işi değil, mamasının eğitiminde iştirak edersin. Bu yaştan sonra kimseye baba diyemem ben. Baba demezsin, cici baba dersin. Böyle meclislerde mütler aksakal öz sözünü demeyelim. Dostlar bakın gelin, yeni sitinden sizin karşınızda ya. Mama subay, o subay. İki başlı kovmalım, işi bitire geçsin. Elçilik Romantik Kinokomedyası 18 Mart'tan kino tiyatrolarda. Sponsorlar Aydın Şirinyakları, oftalmolog cerrah Benjamin Azerkerimov. Gəlin saflara keçid edək dostlar, sonra Mətanət xanımdan gözəl bir canlı ifa istəyəcəyəm. Keçək efirə, diqqət gəlsin. Dostlar, bu sözü sizcə bu iki məşhurdan hansı deyib? Cinayət Məcəlləsi kitabını artıq əzbər bilirəm. Sərxan Kərəmoğlu yoxsa Rəqsanə deyib? Mikrofona danışaq, xayiş edirik. Cinayət Məcəlləsi kitabı. Mikrofonlar harada dostlar, hələ bir mikrofon. Aha. Rəqsanə xanım deyir. Rəqsanə xanım deyib. Vasif. Yox, məncə bunu Sərxan demişdi. Sərxan demişdi. Xatun xanım? Demir. Baxaq, görək hansı deyib. Rəqsanə deyib. Sonra keçək o birisinə. Bütün dəli fikirlərimi həyata keçirmişəm. Röya yoxsa Aygün Kazımova? Bilmirəm. Mahnıda dedi də, mahnıda. Bilmirəm, harada deyib, deyib. Mahnıda Röya dedi. Röya, Xatun xanım. Yenə susursan. Demir. Baxaq. Aygün Kazımova deyib. Aygün Kazımova deyib. Sonra, Xatun 5 il aparıcı işlədim. Şu aləmi tanımırsan. Bunu kim deyib? Ergiz ölsə mənim əlim döləcək. Deyib qız, bu birisi. Ulvira. Ulvira deyib. Ulvira deyib. Pervanə deyib. Ulvira deyib. Dəqiq. Ulvira deyib. Göç ailəmi öldürmək olar. Ha, Ergiz. Ulvira xanım deyə bilər. Mən qızım deməz. Baxaq. Ulvira. Aha, mən biləm də. Təzə şeydir bu. Aa, bu ümumiyyətlə bütün TikTok'da nələr var ha? Gecə mənə atır bütün TikTokluq bunluq da. Kim nə dedi? TikTok yox. Oxşatma, bənzətmədir. Bənzətmələri də. Vasif, bir də bənzətmələr kim kimə bənziyir? Bir ikisini göstərəcək, ürəyin gedəcək. Mənə də atıb. Sən də atıb. Kim, o prodüser, kimin prodüserini atıb sənə? Yox. Ot yerində. O aləm elə oxşuyur ki. Sonra bir müğənni var ha. O da oxşuyur. Baxaq sonra. Hə. Qadının düşməni nəzakətsiz kişidir. Nüşabə xanım deyib, yoxsa xatirə deyib? Nüşabə xanım deyər məncə. Sözə baxı, qadının düşməni nəzakətsiz kişidir. Sözə baxı. Məncə Nüşabə əsgərdir. Mən bu fikirlər razı olmadığıma görə yenə də susuram. Baxaq. Nüşabə, ay Nüşabə sən. Baxaq. Kişi də kalqotka geyinər. Əlimir Əliyev. Baxaq. Xeyr, səhv oldum. Mətanə, Cəmaşir Məmmədov deyil. Nə? Nə müsibətdə düşdük? Mən öyrə kreativ fikirlər. Həmşə kreativ fikirlərini. Yazığın bir dənə bir geri verin. Bir dənə pencək geyindi, elə pencək. Geri verin uşaqlar. Pencək geyindi. Pencəkdir, pencək. Köynəkdir, pencəkdir. Pencək geyindi, yazığa o qədər yazdılar ki. Bir də pencək deyir ki, o özə bahalı brenddir. Vasif, sən bilərsən. Pencəyə bax. Nə olur ki pencəyə? Qolu qısa pencəyə. Makintoj yenirdilər ki, şirava qolu qısa. Yazıb daşa tutdular. Abalan, bu efir adamıdır. Bu efir adamına baxıb hər şeyi götürürsünüz, sonra laq eləyirsiniz. Niyə başa düşmürəm? Efir adamı efirlərə çıxandan sonra geyimi də, ümumiyyətlə nə lazımdır, hər şey onlara baxıb hərəkət edirsiniz. Sizdə bir yaxşı görsənir, bunlarda pis görsənir. Baxaq sonra. Bəlkə mənim dözdüyüm hadisələrə 100 kişi dözə bilməzdi. Cığatel xanım. Əzbər bilirik. Baxaq. Mahta, sən necə tanıyırsan bu şu aləmi? Zayka, bilirsən ki, mahnı almağa pul yox. Toy yox. Oturmuşam ancaq. Mən düz danışan adamım. Çünki bir dəfə bir səs rejissorumuza mahnıya toy yazdırdım. Bütün dünya ilə mənə bir elədi. Az idi da toy. Dedim, yaz yanvar ayın. Yalandan yazdı. Yox. Deyir, hə, deyirəm yanvarın onu. Onu mən düzüb qoşmuşam əslində. Deyirəm, mətənə toy yazdırar. Deyir, yaz. Yanvarın 5-i. Yazdın, hə.
aprel 19. Abalam, yazı, ansambl ile azdı da tek meclisi. Ha, bir de dekabrın ikisi. Yok, yok, tek məsəl üçün. Bu sənin oyunlarında. Yok, yok, o deyim da. Mən indi ansambl ile az olsa da, məsəl üçün, götmüşəm Vasifin ansambldu. Hə, o həmən boş yerler olmayıb da. Elə vaxt olub ki, keçmişdə mən Allah'a and olsun 52 gün, 43 gün toy oxumuşam. Vaxtım yok idi. İndi ne oldu, toylar hara geçti? Yoxdur da, indi az azalıb. İndi olsa toylar indi, maşallah. Hatun xanım, yaman toylardasınız, ha? Yoxsa yox. Hatun toyu çoxdur. Toyu çoxdur hatunun. Özə qiymətləri də qaldırıb. Yaxşı eləyib. Çünki mən görürdüm çəkilişdə. Hatun gözəl aparır. Mən qoy danışdım, sərdən qoymamsa. Toy gəlirdi, özü təvzəkar demirdi. Hə, demirdi. Yox, gözəl aparır toyu. Çox gözəl aparır. Hatun kimi toy aparan yoxdur ümumiyyətlə. Gözəl mətnlə oynayır bax. Hatun, sənə söz verirəm, imkan versin Elgiz. Elgizə qurban olum. Allah eləməsin, rəy. Vallahi özünüz bilirsiniz ki, 25 yaşımdan bax bu kişinin yanında bütün o repertuardır, oxumaqlardır, hansı muğamlar üstündə hara keçidlərdir. 25 yaşında? 25 yaşından mən Vasifin yanında olmuşum. Bəh, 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 Allah. Bəh, bəh, görürüm. Bəh, bəh, ölüb qallam burada. 20 ildir tanışıq. Bildim. 20. Gör nə gözəl sənin, o vaxtdan 25 il? 45-dir. Ay, maşallah. 45 yaşım var. Bu fırladım neyə soruşmaq istəyir? Yox, ona görə yox. Deyirəm də 45 yaşım var. Yox, yox, bilir də yaşımı. Ay qız, yox, Allahın and olsun. Burada hamımızdan yaşda böyük mənim. Yox, elə ona deyirəm. Nə olsun, ona görə demirəm. Acan. Deyirəm ki, insanın, məsəl üçün, o vaxtları bizlər, indi qızların ən gözəl çağları, belə şən həyata, elə o vaxtdan da biz başlamışıq pul qazanmağa. Onu deyirəm, deyirəm yana ki, bəh, bəh, gör yaşa bax. Sən kimlə getmişsən birinci, ilk dəfə? Məhəmməd Bağırla səhv eləmirəmsin. Toylara. Yox, birinci dəfə mən qardaşımla. Qardaşınız müğənni idi sizin. Hə, hə. Ondan qabaq bacımla getmişəm. Məhəmməd xan bacısı da tutu xanım da. Buradan Allah ona can sağlığı versin. Amin, birinci hamısın. O mən aparıb 92-ci ildə. Və tanımışlardan ki? 92-ci ildə. Hələ cavan qız idim, gənc idim. Amma sonra qardaşımla başladım. Qardaşım bir müğənni var idi. Könül xanım Kərimova. Müğənni deyəndə onu sevib gəlmişəm. Onun nətərdim, ay Allah, necə qulaq asırdım o qıza mən. Allah can sağlığı, Allah mənim bütün sənət yoldaşlarıma can sağlığı versin, ay Allah. Amin. Heç birinə için olmasın. Əgər onlara məsəl üçün bir şey olmanı istəyirəmsə, birinci mənim başıma gəlsin. Allah, elə deyəm, elə şeylər Allah olsun, ay mətən. Yox, mən belə düz deyirəm. Can, sən, İstəmirəm sən, ki, məsəl nəsə olsun. İstəmirəm, çünki mən istəyirəm ki, onların hamısının xoş günündə gəlim, balasının toyunda, özünün məclisində, ad günündə, gəlim elə şənlənim, deyim günüm, əl qaldırım, sənə Allah ömür versin. Qarın oldu, oldu? Sənin ad günündə sənə, bir sən oldum, mən Məhdə qaldım. Bir nəfər qızıl bağışladı mətanətə, qızıl, onluq idi. Gətirdi belə mətanət, dedi bu nədir, bizim yanımızda açdı, biz oturmuşduq. Açdı belə qızıl onluq, dedi bunu kim verib? Kimisi adını çəkdi, götürdü onluğu tulladı stolun üstünə, tulladı çıxdı getdi. Niyə? Sonra mən başım qarışdı, bir də gördüm onluq yoxdur. Onu kimsə götürdü, onu aldı son. Yox, bir dostumuz götürdü. Bildin ki, kim? Gördüm yoxdur. Allah xoş olsun, dedi ki. Hə. Nələr açılır burada? Hə, belə. Kimin ad günü idi? Sən niyə olurdun ki, stolun sokulub gedirdin? 12 nəfər idi stolun. Necədir? Harda olub hadisə? Elə bil ki, Mətənin xanımın ad günü idi. Aha, gətirib. Bir nəfər gətirdi. Özü köhnə onluq idi, Nikolay onluq. Belə onluq qızıl. Aha, verdi Mətənin xanıma. Yox, özü əlbəl vermədi. Adamı göndərdi. Bu da Mətənin xanım da açdı ki, bu nədir? Dedi ki, bax da. Aha. Mətənin xanım belə açdı, dedi ki, bu onluq qızıl. Aha. Biz də gördük hamımız əlində. Aha. Dedi ki, bunu kim verdi? Dedi ki, bəs filan dostumuz. O da aşağıda oturmuşdu. Aha. Adam əllədi belə. Sonra Mətənət xanım götü onu attı stolun üstə. Bizim oturduğumuz stolun üstə. 230 nəfər adam demişdim. 470 adam gəlmişdi. Üstündə biraz keçdim, gördüm Mətənəti başa qarışdım. Bir də baxdım ki, qızıl yoxdur. Qabını uzatdı. Nə hələ brilliant üzüklər denənsən. Heç bir xəbərim o, bir də stolun üstündə. Birdən sonra kim aparıb? Mən dedim, hala xoş. O, özü demişdi ki, mən biraz bir şey var idi. Ona xərcim çıxmışdı. Mən hala xoş olsun. Vallahi elə şey dolar adı. Mən nə edim? Gəlin bir canlı ifa ilə gecəmizi davam etdirək. Nə gözəl, nə gözəl. Mətanət Əsədov oxusun, bizi feyziyab etsin. Bəh, bəh, bəh. Aha, buyurun. Akşin, buyur. Thank you.
İçin sızlayarsan
saçını gündən ara, telinə söyləməni çəkməsini gündən ara. Mən aşı gündən ara, saçını gündən ara, telinə söyləməni çəkməsini gündən ara. Qarasız, dərdə düşdüm, şanasız, dərdə düşdüm, şanasız. Gərək mənim dilimə, yarası yalvarasız. Gərək mənim dilimə, yarası yalvarasız. İnsanız əlindədir, hər dən ağladır gülür. İnsanız əlindədir, hər dən ağladır gülür. İnsanız əlindədir. Hayalladır, harladır. Yine kara gözlerini severim ya. Senin kara gözlerini severim kaç. Bir de şirin sözlerini severim ya. Bir de şirin sözlerini severim ya. Saçlarımı yağara bak getirer kaşkınaydın gezdi gavru diyara ya bak getirer kaşkınaydın gezdi gavru diyara senin kara gözlerini severdim ya senin kara gözlerini severdim ya bir de şirin sözlerini severdim ya senin kara gözlerini severdim ya bir de şirin sözlerini severdim ya senin kara gözlerini severdim ya. Konsert programına çevirdiniz axırda. Allah sütü. Xanımlarımız üçün, xanımlar üçün. İyi də, iyi də. Xanımlar, sən də xanımlar apararsan bunu. Və siz də gözəl ətirlərdən vurun. Hayırlı çox olsun. Ay xatun. Ay can. Başın qarışdı toya. Ay can. Təzə mahnılar varmı, yoxsa? Var, var. Hamısını yığmı xatunun qarşısına. Xatun görürsün. Kim oya qarışıb? Toy da super keçdi, onu da deyim. Toy çox səviyyəli. Nənə olmağa az qalıb, ha? Boynunu almayacaqsan amma. Xeyirlisi inşallah. Mən qocaca xatun icazə verdim. İmkan vermişsiniz. Yox, bir kəlmə söz deyəcəm, sonra danışsın. Xatun xanımın evladının, artıq onun bir oğlu yox, bir qızı, bir oğlu da var. Bir daha doğrusu, iki qızı daha var. Onlar balacadılar. Allah onları var eləsin. Və mən inandırım səni, Zaur. Son vaxtlar mən bu cür belə kaliteli, səviyyəli, hər şey nizamlı, intizamlı toy görməmişdim. Yəqin ki, Elgiz də, Mətanət də onu... Mən efirdə dedim onu, həqiqətən. Dəyərləndirəmdir. O yerinə mən sizə xahişəm. Qoy danışdım bir kəlmə desin. Təşəkkürmü bildirirəm, doğrudan da çox gözəl. Yeməklərdə çox dadlı. Can, sən gəlməmişdin, sağ ol. Bakıda yox idi.
yoxdur orada. Hə, Bakıda yox idi ona görə. Amma sağ olsun, nəmərin göndərdi, çox sağ olun. Zaru, ümumiyyətlə, mən çox nadir hallarda görürəm, toyda, ad günündə. Bəlkə mənə elə gəl. Zaru, yox, gedir Zaru. Gedərsən, Zaru. Zaru xeyrə şərə yarayan adamdır. Ölərəm, öpürəm sizin hər kinizi. Çox sağ olun. Hə, danışın görək. Necədir, qaynanalıq necə hissdir? Valla yaxşıdır, hər şey yaxşıdır. Amma doğrudan da heç düşünməzdim ki, belə bir toy ola bilər. Tək idim, sözün əsl mənasında tək idim və canım bir bala, siz görəsiniz. Xatun, sən mənim canım. Kim idi toyda? Amma, qulaq as, bir dəqiqə xatun. Amma inanın ki, orada mənimlə bərabər, yəni bu istər yaşayan... Dibinə 10 min, 20 min qoyub dayanan kim idi ki, xatun... Qorxma. Pul çatmasa məndədir, narahat olma. Bax, inanın ki, mənim ən həyatda xoşuma gəlməyən bir şey nədir? Məsəl üçün, o, özüm də toya getdiyim zaman o konvertlərin açılmasını o zaman alır. Hı-hı. Tək ki, həmişə cibimizdə pul olsun ki, biz gedək o nəqd ödəyək də. Elgiz özü də həmişə mənə deyir ki, xatun, mənə deyir pulum olmasa, mən həyatı boyu heç bir şey eləmərəm. Nə ad günü, nə falan da. Mən də doğrudan... Neçim gəlmədi. Hə, yəni ki, həyatdır da, hər şey ola bilər. Neçə gündür ürəyimdə deyirəm, ay Allah, mən kimə zəng eləyim, deyim ki, mənə yəni, bu qədər pulu versin, sonra mən qaytararam da. Ona da belə fikirləşirəm, bir də gördüm ki... Kim Vasif məhərrəmli canımız dostumuz zəng elədi ki xatun neynədün, nə iş gördün, kimi danışdın, Adil nə istəyir, hansı müğənni istəyir, neyniyə belə çox maraqlandı. Vasif məhərrəmli idi, Lamiyə Ələkbərova, Elgiz də, sonra Rövşən İknuri yanımdaydılar hamısı, sağ olsunlar. Mətanət də zəng etdi, xatun filan kəsi neyini, bir müğənni vardı, soruşdum ondan ki, bəs belə. Yəni, sağ olsunlar, hamısı Allah can sağlı versin. Dedi, xatun, sən belə ilə ginən, mən həmən günü üstümdə pul gətirəcəm. Sən şey eləyirsən, oradan çıxırsan, pulu ödəyirik, sonra səhər, yəni ki, pulu ödəyirik, sonra səhər mənə ödəyərsən. Mən, inanın ki, bir dənə ağladım. Bir yük üzərindən götürüldü. Yox, yox. Belə bir ki, çoxdan da bu sözü istəyirdim kimsə mənə desin də. Mən bir vasitə özüm üçün kəşf eləmişəm, xəbərim var. Baba, mən sizə deyirəm ki, elə belə ağladım, deyirəm ki, yəni mən ürəyimdə danışıram da, deyirəm, belə fikirləşirəm ki, həmən Ərəfədə də deyəsən, nə bilim, şeydən, nəsə belə fikirləşmirdim. Toylar, Mətanət xanım demişkən, toylar azalıb, yəni qabaq ki, gəlirlər, yəni azalıb. İtə ki, sağlıq olsun, yəni, bir şükür, birini tapmırıq, birini tapmırıq. Amma dostlar, o sənə doğma olan insanlar səni tək buraxmadı, toyu elə yüksək səviyyədə. Və Aygün xanıma təşəkkürümü bildiririk, doğrudan da Aygün xanım da gəlişi ora bir başqa oldu. Ağaddaş müəllimin. Sonra demək olar ki, bütün gün Vasif oradaydı. O bütün hər şeyi özü nəzarət eləyirdi. Yəni, müğənni kimi orada hər şeyi... Sağ olun. Bax, hamısının məclisində, balaların məclisində bu göz qarşısında olub canla iştirak eləmişəm. Amma nədənsə mən həmən günü elə bilirdim ki, indi böyüklərdən üzr istəyirəm, elə bilirdim öz evladımın toyudur. Can, sənə qurban. Mən bilmirdim, neyinirdim. Bax, kim oynayırdı? Musiqi başlayırdı, dınq. Hamıdan da gözəl idi. Bir gözəl idi, maşallah. O, mən xoşladığım paltarı ora giymişim. Sən xoşladığım paltarı ora giymişim. O gün doğrudan Mətanət bir başqa idi. Hamı mənə qohumlarım dedi ki, Mətanət ortadan çıxmadı. Doğrudan hamı. İnanın ki, çünki toyda oynandı. Bax, indi bəylər gəlinlər var. Bax, bəylər, indi Vasif görürdü, bəylər gəlinlər var. Bir dənə qoş söz deyim. Bir bəylər gəlinlər biz çox görürük də məclislərdə. Məsələn, bu bir dənə bu fikrimi bildirim, bağışla sağlar. Deməli, bəylər gəlinlər var. Amma şəxsiyyətli bəyin oturuşu, elə bir ki, bir general oturmuşdu orada. Gəlin də maşallah, maşallah, həzər maşallah. Gəlin də utancaq, çıxqılı elə bir balaca mirbari oturmuşdu. Hə, indikilər cüccə oynayır, deyəm. Hə, gəlin də belə oturmuşdu, belə. Düz deyirəm də. Belə oturmuşdu gəlin, hiss eləmirdin ki, bu qızın səsi çıxır, çıxmır. Biləm ki, indi, o, amma bəy nə qədər gözəl, gəlin nə qəşə yaraşıqlı. Can, sizə Allah, bilmirdim, sevincimdən göz yaşımda gəldik. Hatta istəyərdim, ikinci şağında olsun, onda toyunu eləyəsən. Qız köçürəsin, köçürəydi. İstəməzsə. Bu hərdən belə şeylər danışır, mən bütün... İstəməzdi, ikinci... Vasif, nəsə, bir dənə Vasif, mən... Mən onu demək istəyirəm, şey zaman. Yox, olsaydı, yəni, ikinci övladı. Bir şeydir. Mən nə başa düşünürüm? Düşüncəniz eynidir. İcazə versin. Buyurun, Vasif müəllim. Mən bir şey demək istəyirəm, indi Elgiz bəy dedi ki, mən Vasifi burada kəşf elədim. Əslində, valla, elə kəşf olunasa bir şeyim yox, bir tərəfim yoxdur. Yəni, göründüyüm kimi oluram, olduğum kimi də görünürəm. Sadəcə, bu bizim camiyada biraz bu küsürlük, nə bilim, qəlb qırma, filan, bu şeylər
zaman zaman olur. Mən istəyərdim, fərq eləmir. Bu müğənnidir, aktyordur, rəssamdır. Biz bir qazanda hamımız qaynayırıq. Fərq eləmir. Nə aktyorlar daha çox bizim qazanda, biz onların qazandayı. Nəinki, biz rəssamlar balaca bir köynə o tərəfədirlər. Mən istəyərdim, qərblər qırılmasın, mehrimançılıq olsun. İnsan nə üçün lazımdır? Mən o zəng eləyəndə, qız ağladı, doğrudan da ağladı telefonda. Dedim, mən o zəngi kimdənsə ilə... Mən bu vaxtda düşünürdüm. Mən bu vaxtda düşünürdüm və sən özün məni yığdın. Burada çox normal bir şeydir. Nə var ki, dəstəkdir. Mən əlimdən gəldiyi qədər, mətanət qoymaz məni yalım danışam. Bizim zaman-zaman pis günlərimiz də olub, günümüzdə pulun olmayan vaxtı da olub, mətanətin də mənim də xatunun, Elgizin də hamımızın çoxu da olub, azı da olub, biz bunun çoxunu azını görmüşük. Amma sən bir yerdə oturursan, Zahar, bir məclisdəsən və orada sən oxuya-oxuya, otura-otura, sən öz dostunu düşünürsənsə, ki, görən onlar nəyinir orada, bunu çağırım gəlsin. O məqam çox önəmli bir şeydir. Söhbət orada milyonlardan getmir. Maddiyyatdan getmir. Sən artıq, sən mikrofon əlində oxuyursan, oxuyur, sən xatını düşünürsənsə, deməli, sən doğrudan ona dostsan. Dostsan. Sən mətanəti düşünürsənsə, doğrudan ona dostsan. Və bunu və mətanətdən üçün də, xatın üçün də bunlar hamısı keçərli olub mənim həyatımda. Hamısı keçərli olub. Yəni, mən həmiş onları, dostlarımı düşünmüşəm. Və mən buradan bütün dostlarıma, o cümlədən dost olmayanlara da, əsas da bizim sənət camiyasını üzümü tutub demək istəyirəm ki, ömür çox qısadır, gündə bir hadisə baş verir. Təbii. Ona görə də mehriban olaq, nə olaq mehriban olaq? Mən mətanətə də onu arzulayıram, Elgizə də onu arzulayıram, özümə də, xatuna da ki, yəni, bilmək olmur, bugün buradasın, sabah haradasın. Allah bizə, mən həmişə deyirəm, ya Rəbbim, mənə evladlarıma görə, möhlət verir, ömür istəmirəm. Mən Allahdan möhlət istəyirəm ki, evladlarımı bir yerə çıxarım. Ömür mənə lazım. Amin inşallah. Allah ilə ömür versin, can sağlığı versin. Hamıyam. Amin. Görüşmək ümidi ilə deyirəm, dəyərli dostlar. Baxdınız bugün həmin Zahura. Səsi sabah çıxacaq. Çox sağ olun. Dəvət edirəm, gəlin. Görüşmək ümidi ilə dostlar. Salamat qalın.